Salam 1 2 3 4 salam. Başlayalım. Hemen xahiş elədim. Yoxsa belə hiç çəkəndə öpürsə yalvar yaxa bir tər çəkdin. Arasından zövq alan yerdə birdən baxır ki sabah balam olmayacaq. Ya da mən olmayacağım. Mən bundan ayrılacağım. Gəlir sevinci qəmə çevirir. Anaya baxır bir gün anı olmayacaq. Olmayacaq. Deyim Allah eləməsin. Qulağı çək. Nə qədər qulağı dart uzat olmayacaq. Olmayacaq. Qəbul elə reallığı. Qulaq dartmaqla düzəlsəydi nə vardı ki? Ömür uzansaydı. Olmayacaq. O reallığı qəbul edirsən və qəm gəlir rəybə. Cənnət qapısında bir dəfə rahat nəfəs alacaq. Bax, onu ifadə edir ki, deyir, ölüm olsaydı sevincilərindən ölərdilər. İndi başa düşmürük biz. O əbədiyyət hissi ki, birdən gəlir. Sən Allah, mən həmişə varam. Qutardığı itirmək qorxusu bitdi. Onun bir sevinci var ki, deyir, ürək dözməz, partlayar. Allah saxlamasa adamı. O sevinci Allah qoysa cənnət qapısında yaşayanda, bəlkə də orada deyir, yanında da o gün danışırdığı dünyada olanda. Bu arada real belə olacaq bizim. Biz elə bir ora qeyri-real. Bu belə görüşəcək inşallah cənnətin qapısında.